20 aprel 2021-ci il. Hal-hazırda əzəli və əbədi torpağımız olan Xocavənd rayonunun Hadrut qəsəbəsində ərazisindəyik. Gördüyünüz bu möhtəşəm təbiət Azərbaycanımızın ən dilbər guşələrindən biridir. Hər tərəf yamyaşıldı. Meşə, çinar ağaçları, çinar ağaçlarının hər birinin diametri 2 gövdədən ibarətdir bu. Kiçik bir yerdə təqribən 4 metrdən yuxarıdır. Diametri, hündürlüyü ola bir 50-60 metr. Burada bir balaca göl yaranıb. Göl deyəndə bu ad baseynə, oğuz düzəldiblər. Bir dənə də ağacımıza şərq çınarı. Onun da diametri 3 metr 30 santıdır. Qeyd etdiyimiz ağaclar Sovet hökuməti dövründə 1982-ci ildə Təbiət abidəsi kimi Nazirlər Komitəsinin qərarına əsasən qeydiyyat alınmışdı. Artıq 27 ildən 30 ildən sonra Aşar! 30 ildən sonra öz torpaqlarımıza gələrək öz ərazimizi ziyarət edə bildik. Qeyd olunan yerdə qəşəng bir bulağımız var. Yüksək səviyyədə Meşənin o yüzü qubatlıdır, bir tərəfdə Laçındır. Laçındır. Bir tərəfdə bu tərəf, bu, bunun hissənin o yüzü Cəbrayildir. Bu dağın o yüzü Cəbrayildir. O tərəf Hat, Başarat, Milanlıdır. Yuxarı hissəsi də Laçındır. Laçındır, o Fərəcan Zadır. İndi bu özü qardaşım. Bəli, bunu burada saxlayırsan. Mən burada möhtəşəm bulağımızda su içirəm. Buyur, buyur qardaşım. Hal-hazırda. Öz kəndimizdə getmişdik. Hadrut qəsəbəsi ərazisində əzəli və əbədi torpağımızda gəlmişik ziyarət eləməyə. Əzəli, içdiklər. Təbiət abidəsində qeyd almağa. Baxaq. Bu təbiət abidəsini qoy bir qeyd edeyim burada. Ay, sağ ol. Bu da gözü çəhrizimiz. Bəli, bəli, bəli. Nuş olsun. Ay, onun bir bu sifəti, ha, bir şəkcə sərinmə. Ox, ay. Allah, Allah, Allah. Çox sağ olun, qardaşım, Əzvə qardaşım. Buyursan, öz təsiratlarını. Həmşə yer duzda, yuvarda. Şükür, şükür, şükür.